Salam əziz izləyicilərimiz, bir daha bizim evimizə xoş gəldiniz, yeni vlogumuza xoş gəldiniz. Necəsiz əzizlərim, inşallah ki, yaxşı olasınız. Biz də soruşsanız şükürlər olsun, bizlər də yaxşıyıq. Hə, bugün dedim, vlog başladım. Bugün yenə, bugün ayın neçəsidir, Nuray yadımdan çıxdı. 23. Hə, bugün 23-ü martdır. Aha. Nuray bir aha. Hə, bugünləri... Anar, qardaşım bizə gəlmək istəyir, xanımlar. Yəni, belə deyim də, bayramlaşmaq məqsədi ilə yox. Düzdür, mən kanalımda elə bir mövzular heç vaxt danışmıram, çünki mən dindar, belə dərin dindar deyiləm, dini mövzular mənə aid deyil. Hərənin imanı, inamı, belə deyim, Allaha inamı özünə görədir. Mən heç kiminə sorğulaya bilmərəm, necə olmalı deyə də bilmərəm, əlbəttə ki. Yəni, qardaşım neçə ildir artıq, nə bilim, neçə il olar, 2-3 il olar bəlkə də, bəlkə də çoxdur, bilmirəm. Az, ən azı 2-3 ildir, artıq Noruz bayramını qeyd etmir bayram kimi. Nə belə yeni ildə elə də qeyd etmir. Yəni, icazə verim, yəni dini baxımdan icazə verilmir də xanımlar, dini baxımdan. Hə, ona görə deyir, yəni bayramlaşmağa yox, sadəcə olaraq uşaqlar bilirlər ki, evdədirlər, sevinç bir bilgilə istəyirik, sevinç bir bilə istəyirik, bizə gəlmək istəyirlər. Hə, ona görə uşaqlar gələcəklər, qardaşım gibi bir gün gələcək. Və mən bilirəm ki, onlar yəni, heç nə qeyd etməyiblər, yəni belə qazan asmayıblar, heç nə anar da icazə verməyiblər də pişirməyə, yəni bu adından ki, bayram adından. Hə, xanımlar, ona görə dedim, aşqaralı, aşqara hazırlayayım, yenə o günkü kimi, yenə belə bir hükümətimi çıxartdım ki, qoy uşaqlar gəlsinlər, biz də yesinlər, yəni iftar, yəni iftar süfrəsi olacaq da, belə, belə deyim, belə burada... Quru meyvələrdir. Şabaldım da keçən dəfə yarısını istifadə etdim. Gördüm, bütün etsin, həqiqətən çox oldu. Töktüm, təbii ki, gördüm, çoxdur. Ona görə yarısını saxlamışdım. Bir də yenə həminki vəziyyətdə quyruq götürdüm. Belə, aşqara hazırlayacağım. Plov edəcəm, xanımlar. Bir də, bir də belə toyuğum vardı. Buzluqda, yəni bunu alış-veriş edəndə almışdıq. Böyük də toyuqdur bu. 2,5 kilodan artıqdır. Hə, 2,5 kilodan artıqdır. Belə bunu da çıxardım. Dursun da belə buzu açılsın axşama qədər. Anar xoşlayır belə kababına, belə nə deyirlər, setkanın arasına tür belə açıb qoyurlar ya toyuğu. Keçən dəfə bizim yanında elənçi pişirdilər. Hə, bax ondan bəlkə dedim bəlkə istəyərlər. İndi onlar gələndə baxarıq. Elənçi eləyərlər, istəməzlər, elə qızardaram. Necə istəyərlərsə onlar gələndən sonra bunu hazırlayaram. Dursun belə ərisin burada. Hə. Bunları hazırlayacağım. Hə, bir də gördünüz də, yəni qatığım var idi. Keçən vlogda bayram günü hazırladım. Ayın 21-i. Yayla şorbası. Yenə yayla şorbası da edəcəm. Yəni bunları ətraflı çəkməyəcəm. Yeməklərin hazırlanmasının hazır halını göstərə bilərəm. Bəlkə süfrəyə qoyanda. Çünki çox çəkmişəm. Yaxınlarda yenə çəkdim də. Və baxın, belə bir düyü almışdım. Bir izləyici bacım yazıb ki, çox gözəl düyüdü, mən həmişə bundan alıram. İndi bunu da hamısını dəmləyəcəm. Burada 1 kilo 800 belə düyü. Bunu da hamısını dəmləyək. Keçən dəfə bayram günü evdə tamaşa vardı 1 kiloluqda. Dedim, özümüzük də belə, dedim, çox dəmləməyim. Onu dəmlədim, evdə var idi. Amma indi bunu dəmləyəcəm, görək necə düyüdü. Belə xanım, yeməklərimiz də bu olacaq. Aş dəmləyəcəm, yayla şorbası da toyuğu da çıxartdım, belə. İftarımızı birlikdə açarıq qardaşım gilinə, belə. Və özümüzdə dünən getdiyik Baldızım gilə, da Rafın bacısı gilə getdiyik, bibilərin yanına getdi uşaqlar, biz bayramlaşmağa getdik ancaq. Biz bayramlaşmağa getdik. Mən Rafın bacısı gilə falan belə çəkiliş edə bilmirəm də, utanıram xanımlar çəkmək. Bir damcı belə çəkmişəm, baxaram montaj zamanı. Uyğun olsa videonun başında oca izləmiş olacaqsınız. Uyğun da olmasa da yox. Baxaram da. Yəni çəkiliş edə bilmirəm. Utanıram insanları sıxa bilmirəm. Deyə bilmirəm ki, olar sizdə çəkiliş edim. O sözü dilimə gətirmək istəmirəm. Bir həmişə anam bir gələndə, qardaşım, bacım. Biz də, bir də özümüz onlara gələndə ürəkli telefonu alıb çəkirəm. Belə çox qonaqlıqlara gedirəm. Yaxın dostumuz var. Onların oğlu əskərlikdən gəlmişdi də otobusqa. Getdi ora qonaq olduq. Məsəl üçün çəkmirəm. Heç telefonu əlimə almıram. Heç kimi narahat eləmək istəmirəm da. Yəni öz evimdə özümə tam aid olan bir ətrafda çəkiliş edə bilərəm. Ərkim belə deyim də. Yəni biz də onlar da yaxınımızdır, əzizimizdir, amma belə tanıram da nəsə çəkiliş etməyə. Kimsə evində, kimsə bəlkə narahat edir, bəlkə mən çəkirəm, amma ürəyində bəlkə istəməz ki, mən çəkəm, heç nə demir. Ona görə heç kimi narahat eləmək istəmirəm. Ancaq öz evimdə bir dağınam gildə mənə daha rahat olur. Hə, belə əzizlərim. Bunu dedim deyim. Hə, belə.
Yəni görürsüz kimi bayram qeyd edir, kim get. Biz də bayram deyəndə xanımlar mən bir onu anladım ki, hə o tonqal qalamaq hardasa ziddir. O atəşpərəstlərin adətidir. Düzdür, əlbəttə mən hər bir dinə, hər bir religiyaya belə deyim də hörmətlə yanaşıram. Hər an öz inancı var. O mənə aid bir şey deyil. Kim Allahına necə inanır, necə belə iman gətirir, hər kəsin özünə görə də. Əsas odur ki, həyatda heç kimin haqqına girməyə, heç kimi qarşı haqsızlıq eləməyə, insafsızlıq eləməyə, düzgün olaq, vicdanla yaşayaq, vicdanımız rahat olsun, əsas odur. Yəni, misal üçün, bəzən yorumlar gəlirlər ki, bayram qeyd edirsiniz, bu bayram deyil. Hətta, baxın, doğma qardaşım, misal üçün, o qeyd etmir, amma o mənə israrla demir. Hər ənin öz, necə ki, namaz qılır, heç kim heç kimi məcbur edə bilməz ki, namaz qılır. Mən elə düşünürəm, yəni öz düşüncəmi deyirəm. Hər kəsin öz zamanı var, öz anı var. Nə vaxt qılar, nə vaxt o imanı, o inam onun ürəyinə yerləşər, o zaman anlayar, qılar. Bu da onu kimliyən, biz də belə. Yəni, qardaşım heç birimizə demir, məcbur etmir ki, bax, mən bayram etmirəm, siz də etməyin. Biz də bayram edirik deyəndə neyinirəm ki, bir də nə bilim, yeməkdə süfrədə açıram, şiriniyyatlar da pişirirəm, axı, belə deyim də, dövlət səviyyəsində belə tətil bayram günləri verilir. Uşaqlarım da istəyirəm ki, evimdə olsun, nə bilim, adət etmişəm ki, evdə olsun, şiriniyyatlar da pişiririk, aşı dəmləyirik, belə. Mən heç kiminə qınaya bilmərəm, heç nə deyə bilmərəm, hər özünə görə cavab deyirdi. Hər kəs öz günahının cavabını özü verəcək, savab işlərinin də cavabını hər kəs özü verəcək. Heç kim mənim yerimə gəlib mənim günahlarımın cavabını verməyəcək, ya mənim savablarım kiməsə getmir, özümə gəlir. Mən belə düşünürəm, xanımlar, nə bilim. Yəni, deməyəm odur ki, yəni, qardaşım mənə israr etmirsə, yəni, hərə özü bilər. Ondan da yaxın mənə kim ola bilər ki, kim mənə məcbur edə bilər ki, nəyəsə et, nəyəsə etmə. Belə əzizlərim, Allah hamının ürəyinə görə versin, Allah hər kəsin ürəyini, qəlbini görür, nə bilim. Belə, mən də istəyirəm uşaqlar gəlsinlər, bizə çox istəyirəm, şirniyyatlardan da yesinlər, bebələri aş dəmləsin, yaxşı gün keçirsinlər, bizim də uşaqlar sevinsinlər. Ki, anlar da gəldilər, belə, yəni gidiş-gəliş, belə çox yaxşıdır, mehribanlıq çox gözəldir, oturaq bir yerdə iftarımızı açaq, o çox bir gözəl hissdir. Hədinə də balızım sağ olsun, bizə iftar etdi, iftarımızı orada açdıq, getdik, hə. Geçək vaxt keçirdik, gecə də gəldik, yenə gəldik, gördük, işıqlarımız yoxdur. Bugün yenə keçməsə yaxşıdır. Belə əzizlərim, bu qədər çıxış etdim. Hə, yeməklərimi hazırlayım, işimi görürüm. Yəqin ki, onlar gələndə çəkiliş edərəm. İlk olaraq kimdən başlayaq? Revanın nənəsindən başlayaq. Revanın üzü güldü, görürsünüz xalaları. Nənəsi qurban Revanı, belə tut başlayaq. Nənəsi gəldi, əlizini də yudu. Hə, cici oğlan oydu. Sənə qurban olum. Nənəsi başqa yerdən gəldi, hələ Anargil gəlmir. Hələ Rəvanın xalaları da gələcəyi, bilirsiniz? Hə, gülür. Kim gəlsin? Elistir hamı gəlsin. Kim gəlsin, Rəva? Anar gəlsin, Müslüm gəlsin, Esi gəlsin. Kim gəlsin sonra? Zəhruş gəlsin. Gəlsinlər? Sevinir. Yenə ban oğlum, nənəsi gəldi, əsas balamı. Əsas balamın nənəsi gəldi, nənə başqa yerdən gəldi. Bir də burada bir dənə sürpriz nənə də gələcək indi. Sürpriz nənə deməyək kimdir, hə, Rəvan? Sürpriz nənə bilmirsən kimdir? Yox, bilmirsən kimdir? Zəhərə nənə. Axırı mənə dedirtdin. Rəvanın prababuşqası gələcək. Hə? Gəlsin Zəhrə nənə də. Bu işinə qubbalı olum. Gəlin. Döyüşdürün. Qutarım, mənim işim var. Hə. Əsmayıcı süda. Gəlin, döyüşdürün. Bizim uşaqlar daha həvəsli deyilə döyüşdürmək üçün. Qubbaları çəkin. Daq, ne, pralini heç birimiz üst tutmaqsız. Bax. Əsma, bax bu da. Bunlar şamdır, bu heç. Bax bu da. Hər evizə birini götürün. Aha. Mən indi mən Əsma ilə. Bəs mən? Görmürsən mən. Ala. Ala Nura. Təzdən olmaz, təzdən olmaz. Ama mən Nura ilə oynayıram. Nə üçün döyüşdürürsən? Yaş Nura. Davay. Kim vururum ama? Kim döyüşdürürsən, mən nə bilim? Tutda belə tutur. Yavaş. Sən çıxırılır. Yox, sən çıxırılır. Hə, döyüşdür ki, nə döyüşdürsən? Sən çıxırılır mənim olsun. Hə, də sənindir, bə, kimindir? Nəşdə
istəmirəm. Doğurçu məlması nə var? Hə, doğurçudur. Hə, içində yumurtadır. Hə. Bu kraska deyil. O kağızda kraska kimi şeydir o heç. Çıxartmaq lazımdır. Hə, çıxartmaq lazımdır. Doğuşunlar. Yaxşıdır. Gidə nəniyə çay sizə. Nənəmi gedim çəkin izləyicilər üçün. Könül. Ya bu şokolad qabında götür, o şirniyyat qabında götür, uşaqlar gətirin, hə. O şokolad qabında götür. Onu mən götürüm, hə, götür. Qoy, verirsənə götür. Gətir, qoy, çay süzün. Hamımız orucusuz da bir nənə içir. Bu da mənim gözəl xanım xatın nənəmdir, Zəhra nənəmdir. Özümün yoxdur, deyirdim, kızlarımın nevələri var. Hamımızın da oldu. Siz mənə verin. Kaska deyil, çəkildi. Ular nəticələrin. Hə, nəticədir, hə. Ular nəticədir. Ən böyüyü də rəvaşqadır. Qaşqa bağlı rəvaşqa. Hə, rəvaşqa. Hə. Sonra da ilahədir. Böyük rəvan, sonra cəsur, sonra ilahə. Bir də Lalə gəlin, Ayşə gəlin uşaqlar hansı yaş? Onların yaşlarını bilmirəm. Balacadır. Zəfəranımız da dəmləndi. Belə bir düyü almışdım Şəmil, sizin üçün dəmləyəcəm. İndi is ki. Hə, mən tamaşa istədim, yox idi. Bunu aldım. Görsən ata necə? Belə yaxşı ya. Bir köynəyin dəyişikdir, necə? Belə yaxşı ya. Bəzənədə bibisinin yanına gəlmək istəyirəm. Çünki sən hər paltarda gözəlsən. Ana deyirəm gedək də apararam. Deyirlər bir gözlərinə deyir işıq gəldi Əsmanın. İndi Seva gələcək. Ondan qabaq da deyirdilər neçə gündür ki, gedək də Seva bilirlər. Ana deyir ki, gözlərinə gedəcək. Vaxtı var. Vaxtı var. Deyən kimi gözləri parladı. Üstün də sevindi. Hə? Seva bilirə gəlir. Mən 4 yaşım var. 4 yaşım var. Yumurta. Yumurta. Necə qurban olum. Hara keçib? Yox, hələ var, bir az var. Mən çıxıb dəstətdim. Mən çıxıb mikrofonu. Əsma, niyə yemirsən şirniyyatlarda? Git şəkər bura götürün, paxlava götürün, oradan yiyin. Oturun bir yerdə qəşəng yiyin. Əsma, birinci konfetdən başla. Yox, bunu bax pişirməmişəm, bunları almışam, bax bunları pişirmişəm, bunlar alınmadı, bunlar pişmədi. Kim kim oxşur, ay nənə? Qızım özümə çoxşur. Hə? Bir su yoxşur. Bir su yoxşur. Cəzur da xoşdur, kəndin sözlərinə cümlələr qurur. Bir su kim oxşur. Bir su yoxşur, ikinci su. Kim oxşur sən bir suyun? Hansı suyum? Sirap. Uçuz. Sarafat deyim. Lubim xruq, Məşq edir ki, mənə şeyi danışsa, mən də çəkin. Məşq edir. Yadına sala, çaşır. Hə. Yadına salmaq istəyir nəyinsə. Mən bilirəm. Nənə, Şəkəbura çox şirin deyil. Bir az Şəkəbranın da adına bax. Şəkəbura şirin deyil. Alarım, yerim, yaxşı. İstəlik var da şamanı. Yerim, ondan da yerim.
İyi canın sağ olsun ay nene iyi. Ben deyirəm yanğıya düşərəm vallah görkəmi. Qatıq tapdı. Niyə qatıq taparam sənə? Ağla gedib bax kəndə, kənddə elə çalınır, özlərində olur. Dünya dolu qatıqdır. Bax bir balon xalacılıqdə bizdə. Ay Allah. Kənddən gələnlər bizim burada kənd məhsul almağımıza mağazadan qıymırlar. Elə bil ora qəribə gəlir. Elə bilirlər ki, evdə çalınmırsa deməli yoxdur da. Nənəm Bakılıdır. Hə, nənəm şu Bakılıdır. Sevinçli bir mən yavru zapomnila. Zapomnila? Pəcəm rəskajı. İdəm. İdəm. Stolu da açaq üstünü. Hə. Gəl danış. Я снимаю прям давай. Я знаю целой жизни самой долгой. Не хватит, что вернуть сыновий долг. Что вернуть сыновий долг? Пять же не надо, вопрось у Бога. Навек во мне и доброта, и ласка. Любимых рук и нежные слова. С далеких пор душа моя жила. Но там юные прекрасные царевны, которых нет милее и страней. Но все газели этой сказки древней и все стихи о красоте твоей. О красоте твоей. Я знаю, мама, проведешь руками, пыль обратится в золотой песок. На ветку мертвую накинешь твой платок, и дерево покроется цветами. Похлопайте, похлопайте. Спасибо, спасибо. Олар, ха. Светлячок по ветке полз, проливая капли слез. Говорил, зачем мне свет, если друга в мире нет. В небе звездочка блестела. Светлячок сказала смело. Я дружить с тобой хочу. Подожди меня, лечу. Ничего, вспомни, вспомни, не торопись. Вытер слезы, светлячок. Вытер слезы, светлячок. Влез повыше на сучок. Не делайте, девочки. Как фонарик засветился, и потом друг не заблудился. Спасибо. И на это спасибо. Спасибо, Мусик. Я тоже с вами. Ну давай, как хорошо. Чеври, сачву чеким, сачву чеким. Ай, Алла, не гизельди. Мама, самое лучшее на... Не смотри на маму, смотри сюда. Самое лучшее на свете, мама. Самое хорошее на свете, мама моя. Я не могу обойтись без мамы. Она очень хорошая. Тогда рядом садик держит за руку. Сегодня выходная, мама. На работу не пошла. Мы с ним в парк пошли. И мама садила на скамейке и разговаривала с другой мамой. Мы лепим сквозь лес. Да, я поняла. Тогда мама улыбается, и цветы улыбаются. Тогда мама улыбается, и я улыбаюсь ей. Спасибо, все похлопайте. Давайте дружно, дружно, дружно. Браво, браво, браво. Белә язылан кимi оқыйды көнүр. Нәтәр оқыйы белә данышыр. Сәндә нәрсә истәсән, Зәһрә? Һеч нә юк. Сән бидән махны оқында микрофонны götürürсән. Ә? Такая сладкая бабалган, давай разделим это место. Что хочешь, скажи. Да, да, можно. Эй, сэмэнэ сахла, мэнэ хэк и кэдэрэм сэнэ. Аяк басын ультэмэзэ, бол-бол шэнэк кэтэр бэзэ. Ачах, сахо. Молодцы. Никто не хлопает. Все с телефоном опять. Молодцы. Булар яна бирлэштэлэр. Сэс кэчэрмэдэз, да? Байрам мэлэдэ. Anar cəzə vermir. Anar deyirəm, bayramlaşmağa gəlirsiniz. Gəlin, deyir, yox, bayram yox. Kanikuldur, uşaqlar sizə gəlmək istəyir. Yəni, biz bayram keçirmirik də. Oy. Yuray. Baka.
sorunum. Dalaşmayın uşaqlar. Necədir dostlar? Özü eyni mənə deyir. Necədir? Dattıdır, süper dattıdır. Hə, var başa tutdum, sonra əsəbləşdirsin. İva bayı, ağda kançılır. Hey, yerlə, yayla sıfı yiyirlər. Biz də nənəyə baxıb yiyirik. Hə, yiyin. Nənə də qoca nənədir, siz də balacasız, oruç tutmursuz. Revankina? Yox, eləcə içirlər sən. Hə, mama, şürək lazım deyil. Kaş mən oruç olardım. Oy, şeynə quba. Mən oruç tutacaq. Yox, oruç tutacaq. Bunları belə hələ yerə qoydum, belə masanı belə açdıq. Hələ ki, bunları qoydum, amma əslində yemək yeyiləndə belə çox dar olanda xoşlamıram. Bəlkə sonra götürdük. Dəsmal da burada qalıb. Beləsə mənim dörü saraldı. Ana bilirəm də getdi. Toyuq almağa. Bilirdim ki, onu istəyəcəkdi. Dedim, mən bir var, mən də çıxartmışam. Dedi, yobac, gedim alım. Belə. Telefonlar. Uşaqlar məşğuldur, telefon qalıb, bu da könlün pəncəyidir. Allah könlün xalandı, Nuray, ora keçək, mama sənə qurban. Saat 4 olsun, sonra düyünü, suyunu qoyaq. Könlüm nə sağlıqdır, deyirəm o nə kuluqlardır. Könül alıb. Konfetti bir də rəvana yoğurtlar alıbdır. Sağ ol, könlüm, nə ziyyət çəkirdi. Aç xalacını tək qoyum. Buralar qarışıq bir-birinə köçür. Bağla. Nənəmin də ayağı yıxılıb, ayağı burxulub, biraz çətin yeriyir. Gözəl nənəm, gəldin bizə? Gəldin, qalmadın, gəlib qalmırsan. Nənəm sana qurban, qalası dövlə. Bax, belədir. Mənim uşaqlı yatsam, canım sana qurban. Elədim, ay nənə, canın sağ olsun. Canım sənin canın sağ olsun, bizə başqa iş nə lazım deyil. Canım sana qurban. Bu kimin payıdı yemədi? Mama da rəvana yedizdirir, mahnı oxuya. Gəzirsən ki, ayağın açılırsın, hə, nənə? Canım sana qurban, ay sevinç, canım sana qurban. Allah balalarından böyük açdın, ay sevinç. Sağ ol. İndi mən belə bir şey eləmişəm. Gəlin birinci balacasından. Bunun içində belə stiker. Buna belə hansı stiker olacaq? Biz indi bunu açmalıyıq. Açın. Gözdür. Qarşımız. Şimdi belə bir naklika var. Baxın. Stiker. Balacı belə stikidir. Bir. Bu qədər də əsma. Tamam, mən biləyəliyim. Bunun içində şeylər də, nədə deyə bilmərəm. Gəlin, belə göstərim, gözləyin. Buna belə açıq yer eləmişəm. Pakupalı əslində. İçində belə bir şey var. Ladybug'da krasın rəng var. Bax, bu belə. Bu bu. İçində bu var. Necə şeyin aplikalar? Dəndə bax bu. Baxın, içində belə bir yer eləmişəm. Nədir kölcə? İçində rosu bu soruma, bir dəndə burada bir də konfet, elə qatı qalıb idi. Bir dəndə belə kartlar, şov. Şov? Spasiba, malacet. Tez elədim. Bunlar mənim gözəllərimdir, biri könüldür, soruşurlar bacımdır. Hə, bu bacımdır, şəmsiyə gəlinimizdir. Hə, indi Sevda bacım da gələcək, yeni izləyicilər üçün deyirəm. Çünki mən belə çəkirəm sizə ad gündə. Elə bilirəm, hamı bilirdi, amma təzə gələnlər olur axı, soruşurlar könül nəyindir, Sevda da bacınızdır. Belə suallar verənlər olmuşdu. Şəmsiyə getdi, toyuq aldı, gəldi, çörək aldı, gəldi. Oy, sizə qurban olum, sizə. Sizə. Ana nənənin ürəyi. Nənə soxuyur da. Bu da benim güzel nenem. Kapı döyüldü ki. Bu da
mən qoyduğum açım da sezərsin. İki də mərcan aldılar. Dedim çox almayın, biri var bizdə. Və təndir çörəyi də aldılar. Açım bu tezərisin. Məni? Gəldim. Nura, sən bu sokuları götür. Klubdan çıxar. Yox, yox, halacın yox. Nədir, Nura, apar. Onda da ala. Onda götür, apar qonaq otağına. Apar ora. Bunlar nə gətiriblər bura? Mənə risavat eləməyə. Hə? Buranı boşaldın, tuyuqları doğrayaq burada. Mənim də bulaqın otundur. Hələ qoy eləsin, yuyum hələ, biraz da onu açılsın. Səmənin yazıram. Onlar nə mehribandı, o ikisi birdir, qoşardı. Hə, telefona görə də, hə. Amma yox, onlar ikisi həmsə böyür. Hə. Bağla hə, qoy biraz yumuşalsın ya. Hə, otur. O qara şəmin. Suyu qoydum. Sonra bu da düyümüzdür xanımlar. Açdım düyünü. Şəmsiyə nə tər düydü? Adidir da elə bil, hə? Görək nə tər olacaq. Ətir var, hə, ətir var. Düyümüzün də suyla doldurulun. Burada da nə edim? Mən toyuqları belirtdim. Ortasından kəsdim. 3 dənə duz, istiyod, sarı kök, duruyaq. Başqa heç nə vurmadım. Belə. Bunu da qoyum xaladilnika. Axşama kimi dursun. Yağı çıxdı şəmin. Öpüm. Gözəlim. Salam xalanın gözəlim. Görüşdür rəvanlar. Ver mənə mama. Seva, bax bu nədir Seva? Я тебе что говорила? Ay yola, hamısı Sevayı çox istəyirlər. Yaxşı. Ondan qutamı çıxardım. Axırı sən, axırı Sevim telefonu əlinə alır. Axır Sevad onu razı saldı da, Şəmi sən razı sala bilmədin. Bu aşımızdır. Bayaqdan qoydum dəməyə, yağışı əridi. Hamısını dəmlədim xanımlar. Belə görək necə düy olacaq. Evdə səs güydü. Aşqaramız da bu qədər. İndi yandıracam hələ altını. İsməyəcək, ucu soyuqdur. Bu verməz, bu müzəndir, dostudur, bu verməz. Baxın sənə. Sən bax, qaxın. Qız sart, Ayşəm, nə keçir, yaraşır. Ayı, gəlsən. Qızılmış. Qızılmış. Rəndə, biri rəndə var, pazarçıda var. Pamad almışsan, sev ona. Əsmanlı da anadır. Hə. Rəngli olmaz. Bir də buna tərcüm edin. Ancaq heç bilinmir, deyə belə baxan. Əsmanlı da sevdə. Hə, sənə rəngli var imiş. Aldı başqasın. Götürdüm, götürdüm Sev. Sağ ol, payın çox olsa mana prasna. Na prasna, ya tebe govorila. Salfetkan hardadır? Salfetkalar hara getdi? Qız zaldadır, Əsma zal apardı, qoydu qızlar. Əsma, get zaldadır, götür. Zalda. Bir görsün, çəkim gülüyə baxın. Qızarır. Ay, sən çox yaraşdı. Çox yaraşdı, bir yaraşdı, bir yaraşdı. Atası kimi mahnı.
Рэп тир, ага. Нет, ты знаешь, это такое предложение сделал мне две тети Севы. А, да, да, да. Севич, да? Севич тоже Сева. Севта тоже Сева. Сокращенно. Сева, Севич. Две Севы. Две Севы. Беля, давай я хочу. Mən özümü də ortaya saldım da. O da sevil olardı, neyiniyək? Sevdi. Sevinç sevdi, o da sevil olardı. Əsma mahnı oxudu sevdi. Mən də özümü ortalığa saldım ki, mənim də... Две Севы. А кто за мама? Дорогая тетя Сева есть. Ой, сися купана. Моим гюзель лисичкам до пурда гелеп. Эй, лешип, халик тебе не кошу мурсан. Белі сфрені, белі хелекі аштық, біде нене койдух. Біз бұра шахлар. Туршу койдух, біде гуярты памдур хияр. Чохлы емехлер сирсе, ай гюллю. Ха? Столичный салат да қоярық. Кукурузный бар. Йоқ, кукурузный елемедім. Столичный аш қоярық, бірде кебап қоярық. Кебап. Беле хамсын бұрайлы қойдық, беле. Йоқ, араф фәмі келсін, пішерсін, әлі вақта бар. Сонра бұны кесәрік, гүлічка, ер. Про бабушка. А, чоқ сағы, чоқ сағы. Спасибо! Babuşkanın jinihi Kazakistan'da neçə illər yaşayıb işləyib. Novruz babam, Allah rəhmət eləsin. Novruz baba. Hə, pradeduşkamız. Tez-tez bizə gəl, bax, nə oxu. Novruz gəlir, yaz gəlir, dilərində saz gəlir, bu gözəl yurduma ifadəlir. Bu müğənni çəkim. Arzular gəlir, təbiyyət əlində xunça gəlir, Novruz bayramınız mübarək olsun. Ata, atası gəldi balaman, hə? Ayrıya baş. Mama. Dərman, yaxşı. Orada işləyirsiniz. Safetka zaldadır. Get, getin, Nuratan safetka istəyir. Orada olmalıdır. Yox, götürmüş, burada qutarıb. Pamadasına bax, pamadasına bax bunun sən. Bu birisinin konsertinə bax. Ой, тіне, кубаню, люма там. Бай, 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 сені хош гүрдік. А, сюрприз. Дверь закрой, Зәгра. Сен ара бұрал, ара айып тек. Не ішет? Астымдан, астымдан. Ааа. Бұл сен мәнімізден барыса. Tehşe seni yok. Tehran'dan olanların hamısını ben uşak vaktinden tuttum. Seninle kuz Әліндің неге яқшы, бұра бағайсыз.
Ne bu banyo, limonya. Sen çok sevirsen. Maşın gelir onu yapacağım canım. Maşın gelir. Signal dedi. Maşın gelir. Signal dedi. Maşın geldi, signal dedi. Maşın geldi, signal dedi. Sana kayıtmadı, yemem ben. Sana ne oynayalım? Kuş uçtu ya. Kuş uçtu. Kuş uçtu. Sansı kuş. Karan kuş. Karaya. Yuvaya. Görmedim. Neçe defa. Neçe defa. Gördüm o neydi. Üç defa. Bir. İki. İki. Yaman olsun. Jüfter'in baktı. Bizi de mi? Zaten da değil. Şimdi bir gözüm bitiriyor. Biri de burada. Bu yekədir. Bu bizim toyumuzdur. Hə, Raf, bu yekədir. Döşünü doğradın, hə? Duz verək mi oradan? Bəlkə duz yenəm. Vurmuşum, əlbəttə. Prosto sən doğramışsan, içi açılıb, axı. Pəncərdən su verirəm oradan. Gedim. Bu da yeməklərimiz hazırdır xanımlar. Allah hər birinizi süfrələrinizi bol etsin. Mən belə hazırlayıram burada. Çəkiliş edirəm. Çünki süfrədə çəkiliş etmək olmur. Uşaqlar hamı yeyirlər belə. Belə göz haqqınızı aldın. Qızlar gedək. Levaşka, sən nə edirsən ata? Amin. Allah qəbul etsin orucunuzu. Amin. Çox sağ ol sən də. Siz de sağ olun. Sağ olun. Sağ olun canım. Revan gülür. Sağ olun. Həmişə bir olaq, həmişə mehriban olaq. Ən pis günlərimiz belə keçsin. Həmişə oruç tutaq. Allah can sağlığı versin hər birinizə. Xoş gəlibsən, ay nənə. Nənə, sən də xoş gəlibsən. Xoş gəlibsən. Həməşə şəndimiz deyil. Sağ ol, aynənə. Həmişə canın sağ olsun, gəl. Sağ ol, gəl. Muşinkama, muşinkama. Ha, Sevanın yanındadırlar. Əsmada Müslümdür, həmişəki kimi. Həmişəki kimi. Açıdır bu. Çox sağ ol, Könüş. Allah köməyin olsun. Sağ ol, Nuruçka. Xoşuna gəldi, pomada. Xoşuna gəldi, kompotlarım hiç içilmədi. Yaşım oranda, yaşım. Bax, bundan çəkəcəm. Yaşı gəşəndi. Nə olur, bədənəcəm. Qaz plitəsinin gününə. Çay qoyaq, bir də çay içir. Sağ ol, Könüş. Nə qədər qabın hamısını yudum. Nura qutardın. Stəkən nərdə? Sinirsən? Dəyişdin, hə deyirəm, axı dəsmal burada qaldı. Radiatın üstünə belə qoyaq, qoruşun burada.
deste deste. Ay balam balam balam. Ceyran balam ay balam. Ay balam balam balam. Ceyran balam ay balam. Ay balam balam balam. Ceyran balam ay balam. Ay balam balam balam. Benim bu şirin balam. Olaram sana kurban. Bu canım sana heyran. Deyirəm öz başına Mən çox çalışıram ki Gəlim sənin xoşuna Buradan sizin qapıya dək Elçilərim düzülər Toya kimi sən küsməsən Toydan sonra düzələr Buradan sizin qapıya dək Elçilərim düzülər Toya kimi sən küsməsən Toydan sonra düzələr Ceylanı bala Toyunuz çok güzeldi Toyunuza kurban ben